Müsəlmanam deyib gəzmə qardaşım. Müsəlman sözündə böyük məna var. Demə ki, cavanam, hələ az yaşım. Bugün asi olan, sabah günahkar. Heç özün özünə sual vermişsən. Niyə yaranmışam, görəsən nədən? Bilmirsən, qulaq as, deyim, biləsən, ibadət etməyə yaranmışsan sən. Yaxşı söz tapıblar, qəlb təmiz olsun. Namaz qılsan nə var, qılmasan nə var? İndi mən deyirəm, yadında qalsın, qəlbi təmizləyən ibadət olar. Allah buyurduğu yolu getməyən, söhbətə haqlıyam deyib qarışır, Allah qarşısında səcdə etməyən, görən hansı təmiz qəlbdən danışır. Deyir, vaxtım olmur namaz qılmağa. Ay bədbəxt, zamanı kim verib denən, Allahın əlində nə var almağa, sən kimin vaxtını əsir gəyirsən? İstəsəm gözünü satarsan mənə, milyonlar da versəm, verən deyilsən, sən o cür neymətin bəs əvəzinə söylə neynəmsən, nə etmisən sən? Hələ bir gözünün qiyməti yoxdur, canın qədrini bil, o can getmədən, sənsə də şükür et, naşükür çoxdur, bilginən əmanət verilib bədən. Sənin əməllərin yazılır hər an, qardaşım fikirləş, düşün özünü, bugün bu dünyaya göz açan insan, sabah bu dünyaya yumur gözünü. Sən elə bilirsən belə qalacaq, etdiyin günahlar sənindir qardaş, ahirətdə hər kəs haqqın alacaq, cəhənnəm dərəsi dərindir qardaş. Yenə anlamadın, düşmədin başa, heç içində Allah qorxusu yoxdur, necə istəyirsən elə də yaşa, amma düşünmə ki, sorğusu yoxdur. Nə qədər gec deyil, tövbə etkinən. Nicatın bir başqa qaydası yoxdur, tövbə qapıları açıq, getkinən. Geciksən, qardaşım, faydası yoxdur. Şeytana qul olub, ardınca getmə. Mən Abdüllətifəm, mən dəvət edən, istəsən qəbul et, istəsən etmə. Mən kiməm? Allah da hidayət verən. Mən kiməm? Allah da hidayət verir.